Salam dostlar, kanalıma xoş gəlmisiniz. Bu videoda Amerikaya getmədən onlayn şəkildə necə asanlıqla şirkət aça biləcəyinizi izah edəcəyəm. Heç bir yerə getmədən, müraciət etmədən, sadəcə evinizdən rahatlıqla şirkət açıb, vergi nömrəsi əldə edə və bütün işlərinizi tək bir platforma üzərindən idarə edə biləcəksiniz. Sizlərə uyğun bir sayt paylaşmaq istəyirəm. Ekranda da gördüyünüz kimi LLC, EIN, biznes ünvanı və ITIN xidmətləri mövcuddur. Bunların hamısını bu saytdan əldə edə bilərsiniz. Saytın linki videonun aşağısında açıqlama hissəsindədir. Oraya klikləyərək sayta keçid edə bilərsiniz. Qiymətlər isə çox münasibdir. Üstəlik, ekranda gördüyünüz e-ticarət 50 kupon kodunu istifadə edərək əlavə $50 endirim əldə edə bilərsiniz. Sayt çoxlu dil dəstəyi təklif edir, o cümlədən türk, ispan, ərəb və digər dillərdə fəaliyyət göstərir. Sayta daxil olduqdan sonra ekrandakı sol tərəfdə ITIN, sağ tərəfdə isə LLC və EIN seçimlərini görəcəksiniz. Sizə aid detalları yazıb bunların hamısını səbətə əlavə edirsiniz. Çünki tam bir şirkət açmaq üçün bu xidmətlər vacibdir. ITIN, şəxsi vergi nömrəsidir və Amerikada mütləqdir. LLC, şirkətinizin hüquqi formasını müəyyən edir. EIN, şirkətinizin vergi nömrəsidir. Biznes ünvanı, şirkətinizin rəsmi ünvanı üçün vacibdir. Bütün seçimləri etdikdən sonra Order Now düyməsinə klikləyirsiniz. Açılan səhifədə ad, soyad və digər tələb olunan məlumatları daxil edib, kupon kodunu yazaraq endirim əldə edirsiniz. Daha sonra ödənişi edirsiniz. Ödənişdən sonra sürətli şəkildə sizinlə əlaqə saxlanılacaq və proses başa çatdırılacaq. Müştəri xidməti də çox operativ işləyir. Daha sonra isə şirkətinizin hazır sənədlərini və vergi nömrələrinizi tam şəkildə alacaqsınız. Saytın linki videonun aşağısında açıqlama hissəsində yerləşir. Ümid edirəm ki, videonu bəyəndiniz. Əgər bəyəndinizsə, kanala abunə olub, videonu bəyənməyi və rəy yazmağı unutmayın. Dostlarınızla paylaşın. Sağ olun.